Mən sənin eşqinin asimanında aya, ulduzlara çatmaq istərəm. Min min saadəti boyunbağı tək mən sənin boynuna asmaq istərəm. Bir sən ol, bir mən olum, bir uçuq kaha. Heç nə istəmirəm talihdən daha. Bütün kədərini alıb çox baha, sevinci havayı satmaq istərəm. Yaşasam 100 ildə, 1 milyonda, 1000də, həyatım bitəcək həmin o gündə, sənin gözlərinin dərinliyində boğulmaq istərəm, batmaq istərəm. Sənin gözlərinin dərinliyində boğulmaq istərəm, batmaq istərəm.